Ərkivan qəsəbəsinin Ramazanlı məhəlləsində Alşanovlar ailəsinin evindəyik. Evində deyəndə yanmış bir evdə. Dünən axşam saatlarında faciəvi bir hadisə yaşayan ailə hazırda evsizdir. Qısa qapanma nəticəsində ev yanaraq tamamilə yararsız vəziyyətə düşüb. Ailə hazırda həyətdə, çöldə yaşayır. Tezliklə evi bərpa eləmək lazımdır. Əslində evdə bərpa olması bir yer qalmayıb. Evi yenidən tikmək lazımdır. Üzümüzü tuturuq xeyirxah insanlara, ərkivanlılara, masallı sakinlərinə, ümumi Azərbaycanımıza. Gəlin birlik göstərəyin. Göstərilən bank hesabına iyanələr toplayağın, əlaqə nömrəsi ilə əlaqə yaradağın, bir ailəni düşdüyü çətin durumdan çıxardağın. Yanğın buradan başlıyor.